Əziz Gəncə, qapın həmişə xeyrə açılsın. Bir şəhər necə ola bilər ki, özündə eyni anda həm qədimliyi, həm də müasirliyi qoruyub saxlaya bilir? Əlbəttə, bu mənim birinci gəlişim deyil. Amma hər gəlişimdə də onu bilirəm ki, Gəncəyə gəlib Gəncə paxlavası yeməmək olmaz. Bu dəqiqə gətir. Gəncə paxlavası necə bu qədər dadlı olur axı? Onların evində hər gün paxlava bişir. Bakıda gözləyirik ki, nə vaxt Novruz gələcək ki, anamız paxlava bişirsin, biz də yiyək. Bu qız əlini ağdan qarı yatmadı. Yəqin ki, belə də düşündüsən. Bu günləri də gördük, ah, bəniz əlini ağdan qarı yatmadı. Paxlava bişirmək üçün hətta zərgər dəqiqliyi lazımdır. Kəşlə, ölçü ilə nə olur ki, səliqəli çıxsın, hamısı bir boyda çıxsın. Gəncə paxlavası bişirmək istəyirsinizsə, 5 saatınızdan keçməlisiniz. Çəkdiklərimizin hamısı silinsə, ürəyim ağrımaz. Amma bu paxlavaya bir şey olsa, elə ürəyim ağrıyar. Əslində pəhrizdəydim, amma daha keçib pəhrizdəyim. Paxlava bişirmək mənim düşündüyümdən daha çətin prosesdir. Lakin insan bir işə etsə vərdiş, çətin olsa belə görülər bu iş. 11 gündə olur. Onu kələsək nə olar? Dadın 11-ci qatı. Aybəniz Məhərəmovanın Gəncə səfərindən xüsusi reportajı həmişə alt 2 qatı olur. Şənbə günü saat 18:30-da Real TV-də nümayiş olunacaq.